Davam Gənclər Hərəkatı, Trend İnformasiya Agentliyi, Telegraf Media Qrupu və Yeni Müsavat Media Qrupunun birgə təşəbbüsü ilə New Media Hub layihəsinin təqdimatı keçirilib. Layihə jurnalistikaya həvəsi olan gənclərin bu sahə ilə professional şəkildə məşğul olmasına fürsət yaradacaq. Davam Gənclər Hərəkatının sədri Nihat Allahyarlı deyir ki, kursa qəbul olunan gənclərə yaş məhdudiyyəti qoyulur. Layihə çərçivəsində biz jurnalistika təhsili məhdudiyyəti qoymuruq, çünki jurnalistika həm də bir xüsusi keyfiyyətlər tələb edən sahə olduğu üçün jurnalistikaya marağı olan, hobbisi jurnalistika olan və ya jurnalistik kimi fəaliyyət göstərmək istəyən fərqli təhsilləri olan gəncləri biz bu platformada təhsil almağa dəvət edirik, bu platformada yetişməyə dəvət edirik. Yaş məhdudiyyəti 29-a kimi biz belə bir yaş məhdudiyyəti qoymuşuq, hansı ki gəncliyə əhatə eləyə bilək və maksimum qruplarda 30 nəfər insan, yəni 30 nəfər gənc təmsil olunacaq. Layihə 3 ay davam edəcək və il ərzində hər 3 aydan bir digər modula keçid olacaq. Nihat Allahyarlı bütün media qurumlarını bu prosesdə fəal təmsil olunmağa dəvət etdi. Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlunun sözlərinə görə, layihənin ərsəyə gəlməsində əsas hədəf jurnalistikaya həvəsi olan gənclərin təcrübəli media qruplarında püxtələşməsi, bilik əldə etməsidir. Hesab edirəm ki, bu layihə alınacaq və Azərbaycan jurnalistikasına lazım olan deməli və çatmayan məqamları verə biləcək. O da nədir? Mediaya, new mediaya gənclər gəlir, amma onların yazı təcrübəsi azdır. Görəsəl xəbərlərin verilməsində mətnlər qüsurludur, ifadələr qüsurludur, xüsusi isimlər qüsurludur. Bunlar hamısı onu göstərir ki, görəsəl media var, yəni görüntülü media var, amma ona lazım olan ənənəvi yazı mədəniyyəti, yazı üslubu, janrlar haqqında məlumat yoxdur. Biz onu tamamlayacağıq. Yəni, blog jurnalistikası ilə qəzet jurnalistikası, yazılı şrif jurnalistikasını qovuşduraraq o gənclərə biz öz təcrübəmizi və xəbər hazırlama texnologiyasını öyrədəcəyik. Telegraf Media Qrupunun rəhbəri Aynur Camalqızı deyir ki, jurnalistika fakültəsini bitirmək heç də jurnalist olmaq anlamına gəlmir. Bunun üçün uzun təcrübə yolu keçmək lazımdır. Hər bir media orqanı da bu yolu keçmək üçün gənclərə bələdçilik etməlidir. Mən bir dəfə Mətbuat Şurasının iclasında təklif etmişdim ki, necə ki tibb universitetinin tələbələri müəyyən bir müddətdən sonra gedib tibb müəssisələrində təcrübə keçirlər. Eyni ilə də jurnalistika fakültəsinin tələbələri də gəlib bizim bu media ofislərində təcrübə keçsələr. Yəni, təbii ki, universiteti bitirəndə 1-2 aylıq təcrübəni mən nəzərdə tutmuram. Yəni, ən azı birinci, ikinci kursdan başlayaraq gəlib o təcrübəni keçsələr, çox şey öyrənmiş olarlar. İndiki gənclərin imkanları bizim imkanlarımızdan daha genişdir. Çünki onlar ən gənc yaşlarından bu media cihazlarının içində böyüyürlər, informasiya texnologiyalarının içində böyüyürlər və onların texnoloji bilgiləri bizim bildiklərimizdən qat-qat çoxdur. Mən öz nəslimi nəzərdə tuturam. Yəni bizim nəsillə müqayisədə yeni nəsil daha böyük imkanlara malikdir və mən düşünürəm ki, bax bu yeni yaradılan media platforması, bax bu məsələdə gənclərin daha da yüksək səviyyədə yetişməsi, formalaşması yönündə çox ciddi addımlar atacaq. Trend İnformasiya Agentliyinin baş direktor müavini Sevil Mikayılova bugün jurnalistikanın daha çox sosiallaşdığını, kütləviləşdiyini, nəzəri biliklərdən çox təcrübənin üstünlük təşkil etdiyini deyir. Hələ 2010-cu ildə Rupert Murdoch söylüyordu ki, gələcəyin jurnalistikası çiynində kamera tutan müxbirdir. Yəni, o vaxtı bunun dərinliyini, hələ özəlliyini başa düşmürdük, amma mən düşünürəm ki, bugün jurnalistik daha çox audio-vizuallaşıbdır. İnsanlar xəbərləri sadəcə olaraq, belə deyək, cümlələr şəklində qəbul etmək istəmirlər. Eyni zamanda onun şəkillərini görmək istəyirlər, video görüntülərinə baxmaq istəyirlər. Və bu baxımdan da bilirsiniz, bu artıq yeni vərdişlərin qazanılmasını tələb edir. Yəni, artıq yazı, yaxşı qələmi olmaq, jurnalist olmaq demək deyil. Burada təfəkkür, təxəyyülün inkişaf etdirilməsi də çox vacibdir. Yəni, jurnalist təqdim etdiyi informasiyanı, belə demək mümkünsə, daha obrazlı şəkildə desək, oxucuya fəzada, belə deyək, təklif edir və onun beyninə sirayət etmək yollarını artıq işləyib tapır.
Qeyd edək ki, Davam Gənclər Hərəkatının təsis etdiyi jurnalistika kursları tam ödənişsizdir. Gənclər layihədə iştirak etmək üçün müraciətlərini sosial şəbəkələr və Davam Gənclər Hərəkatının Facebook səhifəsi üzərindən yönləndirə bilərlər.